Bura Bakının Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsidir. 20-ci illərdə ağac özünə həsrət qalan Bakı bugün yaşıllıqlarla, ağaclarla doludur. Şəhərimizdə hər il minlərlə ağac əkilir və bu ağaclar şəhər sakinlərinin onsuz da korlanmış ekologiya şəraitinin yaxşılaşdırılmasına xidmət edir. Soruşacaqsınız bu dediklərimin Şərifzadə küçəsi ilə nə əlaqəsi var deyim. Bu gördüyünüz ərazidə artıq bir müddətdir qazıntı işləri aparılır və insanların gediş-gəliş yolu daraldılaraq kiçicik bir cığırla əvəz olunub. Hər kəs düşünürdü ki, burada kiçik bir park olacaq və insanlar burada istirahat edəcəklər. Amma bir də baxdıq ki, bir qrup şəxs ağır texnikanın kömək ilə ərazidə olan çox illik ağacları yerindən çıxarır. Orada etiraz edən sakinlərin etirazını qulaq ardına vuranlardan bunun səbəbini öyrənmək istəyəndə isə özünü ARB telekanalının əməkdaşı adlandıran bir şəxs çəkilişimizə mani olmağa çalışdı. Allah, buyur, bu səxs. Həmin, Allah, Doğru, niye müdahale ediyorsun sen benim işime? Ben senin işime müdahale ediyorum. Keşleyen kırağda. Keşleyen kırağda. Gel ne selahiyet lazım yani kardeş. Sen ne selahiyet var? Keşleyen kırağda. Keşleyen kırağda. Bu çekiş sesi. Bu maniyəni asanlıqla dəf edib, yaxınlaşdıq bu işlərə məsul olan Yasamal rayon icra hakimiyyətinin nümayəndələrinə. Məsul şəxslərdən biri bu ağacların çıxarılmasının qanuni olduğunu bildirən sənədləri təqdim etdi. Sənədlərə baxandan sonra ARB telekanalının əməkdaşının canfəşanlığını anladıq. Belə ki, sənəddə göstərilir ki, bura ARB-nin studiya binası olacaq. Maraqlısı ondadır ki, sənədi verən Ekologiya və Təbii Sərvətlər Nazirliyi Ekspertiza İdarəsi və bunu şəxsən imzalayan idarə rəisi Bilal Dadaşov bu ağacların çıxarılmasına necə rahatlıqla icazə verir? Axı bir zamanlar mərhum Heydər Əliyevin də dediyi kimi bir ağacın boya başa çatdırılması bir övladı böyüdüb boya başa çatdırmağa bərabərdir. Bilirsiniz, Bakıda bir ağacı salıb, əkib yəni, bir ağacı əkib böyütmək, bilin, bunu mən bilirəm, həyatımdan keçmişəm, bir evladı böyütməyə bərabər şeydir. Axı bu ağaclar insanların sağlamlığına, təmiz hava udmasına xidmət edir. İnsanlar nəfəs alanda ARB-nin binası ilə yox, ağacların bizlərə bəxş etdiyi hava ilə nəfəs alır. Kimlərin isə biznes maraqlarına qurban verilən şəhərimizdən daha 3 ağac əksildi gözəl Bakımız. Başın sağ olsun. Bunlara nə ad vermək olar? Mərhum Heydər Əliyev belələrinə ölkəyə xəyanət edənlər deyirdi. Bəs o ağacları kəsib, onları baqqalxanaya keçirdənlər, onlar bu vətəndaş, bu ölkəyə xəyanət etməyiblərmi? Ancaq o kəsilən ağacları indi bərpa etmək çətindir. Onlar hesab edin ki, mənim balalarımın başını kəsiblər. Onlar gərək Haqq Ədalət Məhkəməsi qarşısında cavab versinlər. Orada gəlib o baqqal, dükanları salanlar, orada gəlib özlərinə xüsusi müşər salanlar, onların hasını dağıtmaq lazımdır, qovmaq lazımdır, uçurtmaq lazımdır.